Şəkər xəstələri hər 6 aydan bir Doppler müayinəsindən keçməli, damarlarını yoxlatdırmalıdırlar. Əks təqdirdə təəssüf ki, ayaqları və ya barmaqları amputasiya oluna bilər. Bizə müraciət edən əksər pasiyentlər bu müayinədən xəbərsizdir. Bu fikirləri akademik Mustafa Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzinin ümumi cərrahı doktor Könül Əliyeva STB xəbəri açıqlamasında bildirib. Ümumiyyətlə bizim ixtisasımız deməli şəkərli diabet xəstələrində ayaq amputasiyalarını icra etməkdir. Bunun da bir çox səbəbi var. İlk səbəblərindən biri, daha doğrusu, əsas deyərdim ki, xəstələrimizdə olan bilgisizliyidir. Yəni, zamanında maarifləndirilməməyinin nəticəsində deməli, şəkərli diabet xəstələri öz daxili problemlərindən xəbərsiz olduqlarına görə artıq gecikmiş zamanda bizə müraciət edirlər və bu zaman artıq geri dönüş olmur, xəstələrin ayağını deməli, qoruyub saxlaya bilmirik. Bunun da səbəbləri çoxdur. Belə ki, xəstələrdə ümumiyyətlə statistikaya əsasən hər 10-cu şəkərli diabet xəstəsində mütləq şəkildə diabetik pəncə sindromuna rast gələ bilərik. Diabetik pəncə sindromunda əsas faktorlar sümüklərdə baş verən dəyişikliklər, yəni osteoartropatiya deyilir buna, damarlarda baş verən dəyişikliklər buna deyilir angiopatiya və sinir zədələnmələr buna deyilir neuropatiya. Bu üç sindrom deməli birlikdə olan zaman artıq demək olar ki, bizə xəstələr gecikmiş vəziyyətdə baş vururlar. Deməli, diabetik pəncə sindromunda əsas rast gəlinir trofiki yaralar, irinli nekrotik dəyişikliklər və sümüklərdə baş verən dəyişikliklər. Deməli, xəstələrdə hissiyatsızlıq olur, yəni hissiyatsızlıq nəticəsində mikrotravmaları belə xəstələr hiss etmirlər. Bəzən onlarda sinir zədələnmələri nəticəsində ayaqlarda uyuşma, keyimə hissi, hətta xəstələr bizə müraciət edəndə deyirlər ki, doktor, sanki ayaqlarım üşüyür. Üşüməklərinə görə xəstələr çalışırlar ki, müxtəlif isidicilərdən istifadə etsinlər, hətta ayaqlarını sobaya belə dayırlar, lakin hissiyatsızlıq nəticəsində yanıqlar belə rast gəlinir ki, bu yanıqlar da getdikcə filiqmonalara, daha pis hallarda isə qangrenalarla nəticələnə bilir. Ümumi cərrah Könül Əliyeva şəkər xəstələrinin özlərinin də mütəmadi olaraq endokrinoloq müayinəsindən keçməyin vacib olduğunu vurğulayıb. Cərrah pasiyentlərə bədənindəki, xüsusilə də ayaqlarındakı dəyişikliklərə nəzarət etməyi, ayaqlarında daimi üşümə və ya hissiyatsızlıq müşahidə etdikdə həkimə müraciət etməyin öz səhhətləri üçün mühüm, bəzən də həyat xilas edici qərar olduğuna diqqət çəkib.